bizim alem hakkında zihniyet ve tesevvürümüze təsir gösteren en esas amil nedir? Bizim bağlılıklarımız, meyillerimiz, isteklerimizdir. Bizim düşünce oxumuzun istiqamətini müəyyən eləyən bizim isteklerimiz ve meyillerimizdir, bağlılıklarımızdır. Zihniyyəti bunlardan azad eləmək lazımdır ve bu çok çetin işdir. Düşünceni isteklerin, meyillerin təsirindən azad eləmək, bu çok çetin işdir. Bizim düşüncəmizə daxilimizdə olan xüsusiyyətlər istiqamət verir. Fikirlərimizə təsir eləyir və bizə azad düşünməyə imkan vermir. Nəticədə bizdə səhv zehniyyət yaranır. Bir çox məsələlər haqqında, nəticədə həyat haqqında səhv düşüncəyə gəlib çatırıq. Və ona görə də obyektiv insan çox azdır. Doğrudan da insanın obyektiv olması, məsələlərə düz yanaşması çox asan məsələ deyil. Çox insanlar, mütləq əksəriyyət, insanların əksəriyyəti, deyərdim faiz etibarilə, bəlkə 90%-dən da çoxu hisslərin təsiri ilə düşünür. Düşüncələri hisslərinin əsiridir. Peyğəmbərlərin və övliyaların əsas xüsusiyyəti azad düşüncəyə sahib olmalarıdır. Və peyğəmbərlərin və övliyaların əsas işlərindən biri insanların zehniyyətini, onların istəklərinin əsarətindən azad eləməkdir. Bu, peyğəmbərin işidir. Misallar deyə bilərəm. Mövzu bəlkə sizə çətin görünürsə, mən sadələşdirə bilərəm. Məsələn, bizim bəzi insanlara şiddətli məhəbbətimiz ola bilər, sevgimiz ola bilər. Və bu sevgi səbəb olur ki, biz o insanların nöqsanlarını görməyək. Düşüncəmiz sevgimizin əsarətindədir. Belə bir misal var, deyirlər, məhəbbətin gözü kordur. Məhəbbət bizi vadar eləyir ki, sevdiyimiz şəxs barədə yanlış zehniyyətə malik olaq. Ona olan məhəbbətimiz bizim onun haqqında düşüncəmizə təsir qoyur, təsir göstərir və ona görə obyektiv qiymət verə bilmirik o insana. Yaxud əksinə, birinə qarşı olan nifrətimiz səbəb olur ki, biz onda olan ancaq mənfi xüsusiyyətləri görək və mənfi xüsusiyyətləri qabardaq. Hər hərəkətinə mənfi yanaşaq, müsbəti də mənfi görək. Və belə insanlar danışanda da məntiqsiz danışmır. Deyir ki, filan kəsdə bax, filan şeylər var. Ya yaxşını qabardır, ya pisi. Sadəcə olaraq hissi səbəb olur ki, ya sevdiyi haqqında ancaq müsbət şeyləri görsün, sevmədiyi haqqında da sevmədiyi insanda ancaq mənfi şeyləri görsün. Yəni, bunun zehniyyəti xarab olub. Bunun zehniyyəti istəklərinin əsiridir. Və bu insanların əksəriyyətinə aiddir, böyük əksəriyyətinə aiddir. O insanların ki, qəlbi meyllərinin əsiridir, o insanlar bir çox məsələlər haqda səhv nəticəyə gəlirlər. Bu bir dənə nümunə idi, zehniyyətə təsirin ən qabarıq nümunəsi. Amma bu təsirdən biz nə qədər yüzlərlə misal çəkmək olar. Ona görə də keçən həftə dediyimiz Peyğəmbərimizin duasını və İmam Hüseyndən də bu dua deyəsən nəql olunub, səhv eləmirəmsə, bir daha xatırlatmaq istəyirəm. Allahumma ərinil əşyaa kəmahi. Allahumma yaxud da ərinəl əşyaə kəmahi, ilahi hər şey mənə yaxud hər şey bizə olduğu kimi göstər. Hər şey necə var elə görə bilim. Bu böyük duadır, bu çox böyük bir duadır. Xeyli böyük hadisələr bizim daxilimizdə baş verməlidir ki, biz hər şey olduğu kimi görə bilək. Bu asan məsələ deyil. Bir cümlə duadır, amma çox çətin məsələdir. Çünki Allah elə əslində hər şeyi bizə olduğu kimi göstərir. Allah elə hər şeyi bizə olduğu kimi göstərir. Sadəcə daxili xüsusiyyətlərimiz bizim məlumatlarımıza təsir göstərir və səhv nəticələrə gəlirik. Elə bil ki, əyri güzgü kimi düz şeyi əyri görürük. Allah düz göstərir, olduğu kimi göstərir. Ortada nəsə var ki, bizlə o şey arasında bizim zehniyyətimizə təsir qoyur ki, biz onu səhv görürük. Bax, dinin işi bax o xüsusiyyətlərindir. Hansı xüsusiyyətlər ki, zehniyyətin istiqamətinə təsir göstərir. Dinin əsas işi bundan ibarətdir. Yanlış düşüncə bir şey haqda, iki şey haqda, üç şey haqda yavaş-yavaş sistem halına gəlir və artıq bizim yanlış düşüncələr sistemimiz formalaşır bizim zehnimizdə və biz ümumiyyətlə düzgün mühakiməni itiririk biz insanlar. Hisslərimizin təsirində, meyillərimizin, istəklərimizin təsiri ilə və bunu düzəltmək xeyli zəhmət tələb eləyir. Xeyli əziyyət çəkməlidir insan. Bunun üçün gərək çıxaq özümüzdən kənara. Yuxarıdan öz istəklərimizə baxaq. Özümüzə kənardan, yuxarıdan baxaq. Biz biri filan kəs yaxşı adamdır, elə düşünürük, oturaq təftiş eləyək, niyə mən buna yaxşı adam deyirəm? Görəcəm ki, hardasa şəxsi istəklər qarışıb mənim ona qiymət verməyimdir. O 50 dənə adama zülm eləyir, mənə yaxşıdır deyirəm yaxşı adamdır. Mən onun pisliklərini görmürəm, məsələn. Baxaq görək ki, diqqətlə baxaq, bizim zehniyyətlərimizi nə formalaşdırır? Hansısa istəyimiz, meylimiz formalaşdırır, yoxsa biz azad düşünə bilirik? Bəlkə biz özümüz zehniyyətimizi düzüb qoşmuşuq müxtəlif şeylər haqqında. İnsanlar diqqətli olmalıdır.
ki yanlış zihniyyətə düşər olmasınlar. Bəzən bir şey haqqında bizim məlumatımız çox ola bilər, zihniyyətimiz səhv. Məlumatın çoxluğu da bəzən kömək eləmir. Bəzən əksinə az ola bilər bir şey haqqında məlumatımız, amma düzgün zihniyyətimiz ola bilər, düzgün təsəvvürümüz ola bilər. Fikir vermişsinizsə, Quran bizə hər məsələ haqqında çox məlumat vermir. Bəzən bir-iki işarə ilə keçir, gedir, düzüz nə üçün? Quran bizə deyir ki, mən sənə əlaməti qoydum, özün düşün, düzgün zihniyyət formalaşdır. Hər şeyi sənə deməli deyiləm. Sən təhlil elə, bu iki-üç dənə məlumatı yan-yana düz və düzgün təsəvvür formalaşdır filan şey haqqında. Elm tək başına həll eləmir məsələni. Elm sadəcə məlumatı verir mənə. O məlumatı daxildə, belə deyək də, o məlumatdan xam mal kimi istifadə edirik, bir təsəvvür formalaşır. O prosesdə biz bəzən istəklərimiz xarab eləyir hər şeyi. Ona görə adam var ki, çox bildiyicə azğınlığı daha da çox alır. Təsəvvür yanlış, zehniyyət yanlışdır deyə bütün elmləri o yanlış zehniyyətinin xidmətindədir. Oxuduqca, bildiyicə daha da azğınlaşır, daha da fikri qarışır, daha da sərt düşüncələrə gəlir çıxır. Ona görə gərək özü islah eləyəsən. Quran ona görə Allah and içir, deyir, qəd əfləhə mən zəkkaha, özünü təmizləyən nicat tapdı. Nicat tapdı, yəni nə oldu? Yəni bu oldu ki, hər şey başladı olduğu kimi görməyə. Özünü ki, təmizlədi, istəklərini, meyllərini cilovladı, bunları çəkdi kənara, ağıl başladı müstəqil düşünməyə və hər şey olduğu kimi görməyə. O adam ki, hər şeyi necə var elə görə bilir, o nicat tapıb. Qəd əfləhə mən zəqqaha, özünü təmizləyən insan nicat tapdı. Bizim bir çox həyatda problemlərimiz, müşküllərimiz niyə həll olunmur? Çünki məsələlərin çoxuna düz yanaşmırıq. Deyirik, dua ilə, nə qədər dua eləyirik, düzəlmir. Çünki məsələyə kökündən səhv yanaşırıq deyə Allah kömək eləmir bizə. Allah gözləyir ki, zehniyyəti düzəld. Məsələyə yanaşmağı düzəld. Ona görə də problemimizi həll eləmir. O qədər şeylər haqqında səhv, saxta dəlillər düzəltmişik özümüz üçün. Səhv düşüncədəyik. Görürsən, nə qədər də danışırsan, adam var. Xeyri yox. Beyninə salıb bir şeyi haqqında belə düşünür. Belə yanaşır, nə qədər danış, başa sal, xeyli yox. Səhv zehniyyəti var, əl çəkmək istəmir. Əl çəkmək istəmir. Danışırsan, dəlil, sübut, qalıb və aciz bir. Nə bilim valla, axır budur. Bu nə bilim valla, nədir, mən hələ başa düşməmişəm. Sözüm var, sözü dinən. Dinən belə deyil. Deyə bilmirsən, qəbul elə. Nə odur, nə budur, nə bilmək deyirsən də valla. Bilmirsən, nə demək istəyir, nə inəmək istəyir. İstəyir, belə olsun, filan məsələ filan cür olsun, istək var içində, ona dəlil axtarır. Bir dəlil tapır onun xeyrinə, öz təsəvvürünün xeyrinə. Düşüncə və zehniyyəti istəklərinin əsiri olan adamlarla danışmaq olmur. Söz danışmaq olmur. Nə desən xeyri yoxdur. Quran gözəl ifadə işlədi, bir dəfəmli məsələni həll eləyib. Summun, bukmun, omyun. Onlar kör, kar, laldılar. Onlara söz təsir eləmiş. Yaxud Peyğəmbərə deyir, ölülərlə danışa bilərsən, ölü uzanıb elə bilirsən, dur ayağa, ay ölü. Eşitmir axı. Bunlarda istəklərin əsiridir deyə səhv zehniyyət formalaşıb, haqq sözü deyirsən, qəbul eləmir. Çünki meylinə müvafiq deyil. Bu istəyir belə olsun axı. Bu istəyir belə olsun və bütün fikirlərini də belə olsuna yönəldir. Düzgün dəlil məntiq gətirsən, qəbul eləmir. Eşitmir haqq sözü. O insanlar ki, o adam ki, onun düşüncəsi istəklərinin əsiridir, zehniyyəti istəklərinin əsiridir, heç bir təcrübə də düzəltmir onu. Maraqlı bir şeydir. Başına min dəfə müxtəlif işlər gəlir, Allah ayılsın, təcrübə də təsir eləmir. Yenə də fikrindən əl çəkmir. Meyl bu qədər şiddətlidir. Quranda tanıma haqqında qəribə ayələr var. Sizə mən bunu keçmişdə demişəm, hər dəfə də mən bunu deyəndə təəccüb eləyirəm. Quranda belə bir ayə var ki, adam var, aparsaq onu cəhənnəmə, cəhənnəmin içinə girsə, əzab olunsa, sonra təzdən dirilsək, qaytarsaq dünyaya, yenə də kafir olar. Gəlin də bunu izah elə. Görün, zehniyyətə meylin təsiri nə qədər güclüdür ki, cəhənnəmi təcrübə eləməyə də nicat vermir insana. Görün, bu meyllər nə edir adamın fikrinin başına nələr gətirir. Bu yenə Allahı inkar eləyir, təsəvvür eləyir. Deyirsən, axı, mən inanmazdım, nə bunu Allah Quranda deməsəydi. Heç kəs inanmazdı. Deyirsən, axı, qiyamət, axirət, yox, hələ bilinmir. Deyirsən, axı, görmüsən, dinləmi, görmüşəm, amma belə, amma elə. Görün, istək və meyl düşüncəni hansı vəziyyətə qoyur ki, açıq, aşkar göstərsən də belə qəbul eləmir. Görmür. Bir dənə hədis var, əhl-i sünnət və şiə alimləri, ikisi də bu hədisi nəql eləyib. Hədisdə var Peyğəmbərin dilindən ki, axirə zamanda bir dəstə gələcək ki, sizlərdən daha çox Quran oxuyacaqlar, daha çox namaz qılacaqlar, amma dini elə təhrif eləyəcəklər ki, əlac budur ki, onlarla ancaq vuruşasan həmin bu təkvirçilərdir. Bu, müasir dövrdə, təkvirçilər. Görürsünüz, qılınc əlinə alıblar, bir cür zehniyyət formalaşdırıb özü üçün.
içində olan 100 dənə hissin nəticəsində bu qənaətə gəlib. Qılınc götürüb, silah götürüb vuruşur hamıyla. Peyğəmbər vurur ki, bunların əlacı ilə bunlarla vuruşmaqdır. Necə ki, bir çox ölkələrdə onlara qarşı sərt tədbirlər görülür. Zihniyyəti xarabdır bu insanların. Niyə xarabdır? Oturub araşdırsın, içinə baxsın, görərsən ki, bu istəyir ki, belə düşünsün. Vəssalam. Xeyri yoxdur ona. Bütün məlumatlar ki, bunun beyninə gəlir, öz istəklərinə uyğunlaşdırır, bir dənə eybəcər zehniyyət formalaşdırır. Yanlış zehniyyət. Quranda ayə oxuyumsun üçün. Fəriqən həda. Bir dəstə var ki, maraqlı ayələrdir. Bir dəstə var ki, hidayət olunublar. Və fəriqən haqqə aleyhimuz zəlalə. Və bir dəstə də var ki, azğındılar və azğınlığı haqq ediblər. Yəni, azğınlığa layiqdilər. Bunlar kimlərdir? İnnəhum ittəxizu şəyatinə əvliya min dunillah. Bunlar o kəslərdir ki, şeytanı Allah yerinə özlərinə vəli qərar veriblər, şeytanları. Özlərinə vəli qərar veriblər və axırıncısı nədir? Və yəhsəbunə ənnəhum muhtədun. Fəlakət bundadır ki, bunlar elə zənn edirlər ki, bunlar hidayət olunmuşlardır. Bunlar elə zənn edirlər. Bunlar Allahı qoyub şeytanlara tabi edirlər və ən böyük faciəsi də budur ki, bunlar elə bilir ki, düz yoldadırlar. Elə zənn edirlər ki, hidayət olunublar. İndi sən deyəsən ki, neynəsinə yazıqlar, elə bilirlər ki, düz yoldadırlar. Allah deyəcək yox. Niyə elə bilirdin? Sənə sağlam ağıl, vicdan vermişdim. Düzgün düşünmək üçün hər şey vermişdim. Niyə belə bilirdin? Aç içiyi qoy ortaya qiyamətdə. Onu da göstərəcəklər. Bax, bu idi sənin düşüncə və təsir eləyən. Bu idi, bu idi. 100 dənə eybəcər xislət, bağlılıq, meyli ortaya çıxardacaqlar ki, bunun nəticəsində sən belə oldun. Bunlar düşünmür, yox, düşünür. Bunlar düşünür, dəlilləri yan-yana düzür, amma səhv nəticə əldə eləyir. Çünki bunun fikrinə 100 dənə şey təsir eləyir. Bu, insan özünü təmizləsə fikri başlayar düz işləməyə, düzgün nəticəyə gələr. Eşitmişsiniz də, bir yahudi idi, diyanıb baxırdı, bir dənə mənzərə gördü, bir mənzərə. Gördü ki, ələl-əsəlamı, qolu bağlı, məscidə aparırlar. Dedi, bu mənzərə ki, mən gördüm. İkinci məlumat ki, məndə var, bu kişi çox qüdrətli adamdır. Bunu görmüşəm. Bu çox qüdrətlidir, qorxaq adam deyil. Və indi də görürəm məzlumiyyət. Qüdrətlə məzlumiyyəti yan-yana düzdü, bu nəticəyə gəldi ki, bunun arxasında bir haqq var ki, bu insan. Qüdrəti olu olan məzlumdur. Və kifayət elədi, dedi, mən müsəlman oldum. Mən iman gətirdim. Mən əşhədən, la ilahə illallah. Bu iki məlumat düzgün zehniyyət formalaşdırdı. Bir, bu kişi qüdrətli adamdır. İkinci, bu qüdrətli adamın qolunu bağlayıblar, başı aşağı məzlumanə şəkildə gedir. Təslimdir. Qüdrəti olu olan səbr eləmək haqlılığın əlavətidir və iman gətirdi. İndi həmin hadisəni bugün danışırsan, deyir, nə oldu, ələl-əsəlam kimi qüdrətli bir dənə adamın evinə hücum elədilər, o necə olur? Ya hadisəni inkar eləyir kökündən, yaxud da deyir ki, onda deməli nəsə düz deyildi də Həzrət Əli ki, nəsə bir səhvi var idi. Bu da həmin iki məlumatdan əldə elədiyi nəticə, gəldiyi zehniyyət. Bunun içində nəsə var, imkan vermir ki, Əliyə haqq desin. Çünki Əli bir məzhəbin imamı deyil, bunu ona görə məzhəb söhbəti kimi qəbul eləmir. Əl-əsəlam Peyğəmbərin buyurduğuna əsasən o haqqdır, haqq Əli ilədir, Əli haqqlədir. Bunu Peyğəmbərimiz buyurur. Zehniyyət səhv gəl, indi bunun baxış bucağını düzəldir. Həsən Bəsri var idi bir nəfər. Həsən Bəsri haqqında Əl-əsəlam buyurub ki, o ümmətin samirisidir. Samiri bilirsiniz də, Bəni İsrail qövmü içində bir şəxs idi. Həzrəti Musa Tur dağında olanda bu bir dənə buzov düzəldir və Bəni İsrail ona ibadət elətdirir, azdırır. Bütün ümmət azır, buzov pərəst olur Musa əleyhissalam olmayanda. Bir ümməti xarab eləyən adam. Gör bu Həsən Bəsri kimdir ki, deyir bu tək başına İslam ümmətini azğınlaşdıran bir adamdır bu Həsən Bəsri. Əl-əsəlam özəki zahid məsləş adamdır, abid məsləş adamdır. Vay o gündən ki, belə adamdır. Abid məsləş ola, zahid məsləş ola, qəribə-qəribə irfanı şeylər danışa. Əl-əsəlam bir dəfə bunu nəsihət elədi. Dedi ki, sən filan işi görmə. Onu çəkindirdi. Heç yadımda deyil, hansısa işlə bağlı. Bunun nəsə bir xətası, səhvi var idi. Onu nəsihət elədi. Dedi, eləmə bunu. Baxdı Həzrət Əli dedi ki, mənim elədiyim pisdir yoxsa sənin axıtdığın qanlar, İslam ümmətinin qanını axıtmışsan, nə qədər adam öldürmüşsən sən, müsəlmanların qanını tökmüşsən. Elə tərzdə bunu dedi ki, ağa sakit dayandı, danışmadı. Yəni, buna nə deyəsən, buna nəyi başa salasan. Mən getdim Cəməl döyüşünü başladım, mən getdim Siffin döyüşünü Muaviyyə ilə başladım, mən Xəvaricin fitnəsini alovlandırdım, nə qədər nəsihət elədim mən ona, onlara, nə qədər dözdüm o Xəvaricə. İndi ki, bunu başa sal, heç başa salmır Həzrət Əli, sükut eləyir. Bunun sözü bir dənə budur ki, üç dənə daxil müharibə salmışsan. Bugün də bunu deyənlər var. Özünü müsəlman adlandırır,
danışır. Deyir, Əli 3 dənə müharibə onun zamanında oldu. Və bundan nəticəyə gəlir. Bu da bax belə bir insan idi. Əli əleyhissalam qalır ki, nə desin buna? Allah eləməsin ki, insan səhv zehniyyətdə olsun və möhkəm dayansın o zehniyyətin üstündə. Gizli meylləri, fikirlərinə təsir qoysun, səhv nəticələrə gəlsin və möhkəm dayansın. Bir dənə də ayə oxuyayım sizin üçün. Qul, Allah buyurur, qul həl nünəbbiyukum bil əxsərinə əmala. Deyir Peyğəmbər, sizə xəbər verinmi ən ziyankar adamlar kimlərdir? Ən ziyankar, ən pis adamlar kimlərdir? Kimlərdir? Cinayətkarlar? Xeyr. Araq içən, oğurluq eləyən? Xeyr, bunlar deyil. Bəs kimlərdir? Xəbər verinmi ən ziyankarlar kimlərdir? Buyurur. Allahın sözüdür bu. Əllədina zalla sa'yuhum fil hayatid dunya və hum yahsabuna annahum yuhsinuna suna. O kəslər ki, səhv işlər görür. Azğındılar, amma elə düşünürlər ki, yaxşı iş görürlər. O bundan bir bədbəxt adam yox, bundan ziyankar yox. Bir adam var, cinayətkardır, azğındır, bilir ki, azğındır, bilir ki, səhvdir. Deyir inşallah bunun ölənlərinə rəhmət. Bu cinayətkarın ölənlərinə rəhmət. Vay, o gündən zehniyyət xarab olub, səhvdir, elə bilir ki, düzdür. Elə bilir ki, düzdür. Və başa salırsan anlamaq istəmir. Buyurur, Quran buyurur ki, ən ziyankar adamlar bunlardır. Pis iş görənlər ən pis adam deyirlər. Pis idi, başa düşər, yaxşı olar. Pis iş görüb, pis işini yaxşı sayan və sözündən dönməyən adamlar ən bədbəxt adamlardır. Ən pis adamlardır, Quran buyurur. Allah göstərməsin, ən təhlükəli adamdır, din libasında olsa, din qiyafəsində olsa hamısından təhlükəlidir. Bu insanlar ki, azğındılar, özlərini düz bilirlər, birdən Allah eləməsin, dindar olsalar bu insanlar, din libasına bürünsələr, ən təhlükəli insanlardır dünyada. Heç nə ilə bazarmaq olmaz. Heç cür. Və belə insanlar siyasətdə də olsa təhlükəlidir. Belə insanlar hansı sahədə olursa olsun, dinsiz də olsalar təhlükəlidirlər. Adam var dinsizdir, ateistdir, azad düşüncəsi var. Azad düşüncəsi var, bəzi şeylər səbəbindən yanlış şeyə gəlib düşüb. Bu düzələr inşallah. Buna bir-iki işarə ilə bunu düz yola yönəltmək olar. Amma adam da var, ateist olmaq istəyir sadəcə, dəb düşüb, bu mədəni adamdır da güya məsələn. İnteligent adamdır, inteligent olmaq üçün də gərək birinci Allahı inkar eləyəsən, dini məsxərəyə qoyasan, din ələ salasan. Bu belə görünmək istəyir deyə özünü ateistliyə vurub, səhv düşüncə formalaşdırıb özünü. İndi nə qədər buna dəlil gətirir, yuxarıdan aşağı baxıb gülümsəyəcək, xeyri, azizdir bəzən sözün qabağında. İndi bəzən ona izah eləyə bilmir dindarlar o başqa. O başqa mövzulardır. Dindarlar da bəzən görürsən ki, izah eləyə bilmir, keçir lənətə. Dindarın da bir variantı var da, bacarmayan da lənət yağdırmağa başlayır. Allah lənət eləsin, Allah zəll eləsin. O başqa. Biri də var ki, yox, görür həqiqəti, qəbul eləmir. Çünki buna sərf eləyir. Bəzilərində pula test olmaqdan çıxır, ondan qazanır. Dini tənqid olunmasına vəsait ayrılırlar. Bəzi ölkələrdə xarici səfirliklər bunu eləyir. Bu barədə bir nəfər mənə danışırdı. Deyir, mən ateistləri tanıdım, onlarla oturdum, durdum, özü mənə danışırdı. Tanınmış bir adamdan da adını çəkmək istəmirəm. Deyir, oturdum, durdum, biraz təsirlərinə düşdüm, sonra yaxından tanış oldum, şahid oldum, filan ölkənin səfirliyi olara ayda filan qədər pul verir, onu görəndən sonra mən uzaqlaşdım, mən qaçdım. Birinə də gözün üstə qaşım var deyən kimi bunların, oradan başladılar qışqırmağa ki, insan haqları pozuldu. Yəni, səhv zehniyyət, səhv düşüncə çox zaman istəklərin və meyllərin nəticəsindədir. Quranda ayələr var ki, bəzi insanlara şeytan əməllərini gözəl göstərir. Şeytan birinə hakimdir, nə deməkdir? Yəni, düşüncə sistemini xarab eləyib. Bu kalkulator görürsünüz, xarabdır. Əlvi düyməsinə qoyursan, 2 dənə artıq vurur, 3 dənə əski vurur. Nə deyirlər? Deyirlər, bunu at getsin də. Bu, çaşdırar adam. Hesabda səni səhvə düçar eləyər. İnsan da var, onun düşüncə kalkulatoru xarab olub. Şeytan hakimdir, fikri yanlış. Nə qədə eləyirsən, xeyri yox. Şeytan düşüncə cihazını xarab eləyib bunun. Məlumatları düz, oturub düşünür, səhv nəticəyə gəlir. Eyni səndə olan məlumat onda da var, amma səhv nəticəyə gəlir. Niyə bu nəticəyə gəldin axı? İçində olan nə qədər meyllər var ki, bunu vadar eləyib buna. Əl də çəkmir dediyindən, möhkəm dayanır. O kör tutduğunu buraxmır, bizdə gözəl misal var, bax belədir. Səhv nəticə, onun üzərində başqa səhv düşüncə, onun üzərində başqa səhv düşüncə olur İbn-i Mülcəm. Ay İbn-i Mülcəm, sən necə bu nəticəyə gəldin ki, Həzrət Əlini öldürməliyəm mən, özdə Qədir gecəsində. Necə oldu bu nəticəyə gəldin? Axı, Əli yoldan keçən deyil, Allahın işinə bax, Əli bir dənədir, Peyğəmbərdən sonra bir nəfər. Əli elə bir əzəmət sahibidir, elə bir fəzilətli bir insandır. İndi Əlinin qatili maraqlıdır kimdir? Allahın təqdirinə bax. Bir dənə də Əlidən, onu öldürən də nəsə bir hikmət əsasında olmalıdır. Əlinin qatili kimdir?
Əlinin qatili şərab içən xeyr. Əlinin qatili oğurluq eləyən xeyr. Zina eləyən xeyr. Əlinin qatili gecələr namaz qılıb, gündüzlər oruç tutan dırnaqarası bir mömin abid. Amma hansından? Yəhsəbuna ənnəhum muhtədun. Onlardandır. Azğındır, elə zənn edir ki, düz yolda. Din dərsi deyirdi. İbn-i Mülcəm Ömər Səddən fərqli adam idi. İbn-i Mülcəm din dərsi deyirdi, ehkam dərsi deyirdi cəmat. Düşüncəsi xarab, elə bilir düz yolda. Quran bizə mizanlar təqdim eləyir, düz düşünmə mizanları. Dinin əsas işi budur ki, fikrimizi düzəltsin biz. Düşüncə xarab oldusa, insan səhv düşünməyə başlayır. Elə bilir ki, cəmaat hamısı keyfdədir, mən bədbəxtəm. Bu səhv zihniyyətin nəticəsi. Elə düşünür ki, filan məqamı əldə eləsəm, keyfdəyəm, səhv düşüncədir. İnsanın düşüncəsi səhv olsa, zihniyyəti xarab olsa, özünü olduğundan daha üstün bilir, daha yaxşı bilir. Bu da təkəbbürə gətirib çıxarır. Danışanda elə demir. Deyir, mən günahkar, mən zəlil, mən heç kiməm. Amma ürəyində deyir, yox, o qədər də günahkar deyiləm. Günahkar kimi göstərim özümü desin, bəh, nə təvazökar adam. Mən bunu keçmişdə demişəm, o qədər var, zəng gəlir ki, ya, mesaj yazır. Mən günahkarı dua elə. İndi hünərim var bu günahkara bir dənə səhvini denəm. Heç birini qəbul elə. Mən günahkarı dua elə ümumi demək əsandı. İndi bu günahkara desən ki, sən filan yerdə səhv elədim. Gözü çıxardı. Deyirsən, mənə deyirsən səhv elədin. Səhv düşüncədədir. Özü haqqında səhv düşüncədədir. Səhv fikirdədir özü haqqında. Fikir xarab olanda da öz nöqsanını görmür, başqalarının nöqsanını görür. Öz yaxşılıqlarını, başqalarının eybini görür. Bir nəfər İmam Sadiqin yanına gəlmişdi. Uzun söhbətdir, uzun danışmıram. İmam soruşdu ki, filan kəslərlə aron necədir? Dedi ki, biz onlarla əlaqəni kəsmişik. Dedi, niyə dediniz? Onlar sizin haqda təsəvvürdədirlər imamət haqqında. İmamət haqqında etiqadları yanlışdır. Dedi ki, elə buna görə onlardan uzaq düşmüşsünüz? Dedi, bəli. Nə var ki, sizin düşündüyünüz qədər düşünmürlər, o qədər bilmirlər sizin bildiyiniz qədər. Dedi, bəli. Dedi, onda biz sizlə necə eləyək? Siz bizim bildiyimiz qədər bilirsiniz, onda biz sizə gərək salam verməyək. Onda Allah neynəsin? Allahın bildiyi hara, bizim başa düşdüyümüz hara. Onda Allah bizdən üz çevirsin, Allah bizdən üz döndərsin. Düşüncəsini düzəldir imam bunun. Başqalarına münasibətdə. İnsanın düşüncəsinin səhvliyidir ki, günah eləyir adam. Çoxsu buna görədir. Elə bilir ki, nəsə bir şirin bir işdir. Bunu da danışıb sözümü yekunlaşdırıram. Bir dənə də İmam Musa-i Kazımdan hədis deyib sözümü tamamlayacağım. Gəldi, dedi ki, keçmişdə bunu demişəm. Gəldi bir alimə, arifə, dedi ki, mən başa düşə bilmirəm ki, imamlar necə olur ki, günah haqqında heç düşünmür. Günah haqqında heç fikirləşmir. Günah eləmir heç, amma fikirləşmir necə. Dedi, bir gün cavabı bu deyərəm. İsfahanda deyir, yaşayırlarmış, deyir, keçirlərmiş bir tələbəsi ilə ustad bir gün. Üzr istəyirəm, dönə-dönə sizdən üzr istəyirəm, çox-çox üzr istəyirəm. Bizdə də olub da, qabaq üzr istəyirəm, ayaq yolları, həyət evlərində elə. İndi də var bəzi yerlərdə, quyu kimi qazırdılar onun üzərində. Sonra da dolanda onu təmizləyirdilər. Deyir, bu belə bir vəziyyət həyətlərin birində onu təmizləyirlər. Pis iyi üzr istəyirəm, götürüb hər tərəfi, tələbəsi burnunu tutdu. Ustad deyir, yox, çək, əbasını çəkir. Deyir, axı bunu dözə bilmirəm buna. Deyir, yox, sənə bir təklif eləsəm ki, get onun nəcisə tərəf, yaxınlaş, onun haqqında düşün, qəbul edirsən, da onu necə yaxınlaşmaq olar, necə düşünmək olar onun haqqında. Deyir, bax, sən bunu necə görürsən və hiss edirsən, imamların nəzərində bütün günahlar belədir. O belə görürlər günahların hamısını. Onun pis qoxusunu, eybəcərliyini və çirkinliyini görürlər. Odur ki, onun haqqında heç düşünmək belə istəmir. Düşünə bilməzlər onun barəsində. Yerindəcə onun düşüncəsini düzəldir günah haqqı. İmam Musa Kazım əleyhissalamın şəhadəti oldu deyə onun üçün bu hədisi oxuyub sözümü bitirirəm. Bir hədisdir ki, imamlara baxışımızı islah eləyir bizim. Çox gözəl hədisdir. Bizim hamımıza lazımlı hədisdir. Adama ümid verən hədisdir. Maraqlı hədisdir. İmam Musa Kazım əleyhissalam buyurur ki, şeirdir bu əslində. İmamlar hərdən şeir deyiblər. Bu şeirdir. İki misrası var. Buyurur ki, nuvasilu mən la yəstəhiqqu visalena. Buyurur ki, bizə bağlı olmağa layiq olmayanlarla əlaqə yaradırıq. Bizə bağlı olmağa layiq olmayanlarla da əlaqə yaradırıq. Məxafətə ən la nəbqa bi qeyri sədiq. Niyə? Çünki qorxuruq ki, dostsuz qalır. Biz dost sevənik, dost sevən adamlarıq. Ona görə də bir adam ki, bizə layiq deyil, biz ona tərəf gedirik, əlaqəni kəsmirik. Bu hədisdən nə nəticə əldə edirsən? Bu hədis ümid yaradır bizdə. Bir günah, beş günah, on günah, hətta 100 günah da səbəb olmur ki, əhl-i beyt adamdan üst çevirsin. Deyir, biz dostu rahat itirmirik, İmam Musa Kazım əleyhissalam. Bu layiq deyil, amma biz dostumuzdur, ondan nəzərimizi çəkmirik. Nəzərimizi ondan uzaqlaşdırmırıq.
Şeytan qulağı uza pıçıldamasın ki, sən günahkarsan, imamlar sənin nəyvə nəzər eləsinlər. Onlar bəzən günahkar axtarırlar məclislərdə. Günahkarlara tərəf gəlirlər. Bəzən günahkarlar onların qapısına gələndə çox vaxt şad olurlar. Deyir, biz dost sevirik, ona görə də bizə layiq olmayanlara da tərəf gəlirik, onlardan üz çevirmirik. Bu da imamət haqqında düşüncəmizə müsbət təsir göstərə biləcək bir hədis idi. İmam Musa Kazımın şəhadəti keçdi deyə ondan bağlı dedim. Özümü bu dua ilə bir daha bitirirəm ki, Allahümme ərinəl əşyə kəmahi, ilahi hər şey bizə olduğu kimi göstərir.